Füzuli rayonunun Aşağı Vəhsəllik kəndində minalardan təmizlənməyən ərazidə partlayış baş verib. Bu barədə Daxili İşlər Nazirliyi və Mina təmizləmə agentliyi birgə məlumat yayib. İlkin məlumata əsasən tanka əleyhinə minapartlayıcının nəticəsində Gazel markalı maşınının sürücüsü 36 yaşlı Fəmil İliyasov oğlu Əbilov həlak olub. Kamaz tepli yük maşınının sürücüsü 23 yaşlı Namaz Nəbadi oğlu Bayramov xəsarət alıb. Anama bir daha vətəndaşları işğaldan azad olunan ərazilərdə məsuliyyətli davranmağa, bələd olmadıqları yerlərə daxil olmamamağa, tələb olunan qaydalara riayət etməyə çağırır.